8 yanvar 1977-ci ildə ölkənin Federal Təhlükəsizlik Xidmətinin binasından 100 metr aralı gördüyünüz bu binada partlayış səsi eşidildi. Partlayış 18.05 radələrində o vaxt bu binada yerləşən 15 saylı dükanda baş verdi. Bundan 30 dəqiqə öncə isə Moskvanın İzmailova metro stansiyasında vaqon partladıldı. Bu 50 ilin ən böyük terror aktı idi. Teröristler ise Ermənistan vətəndaşları. Zatikyan, Stepanyan və Bagdasaryan. Bu üç soyad həmin dövrdə cinayətkarlar arasında ən çox səslənənlərdən idi. Moskvada 44 il əvvəl məhz bugünkü tarixdə baş verən terror hadisəsində onlar törətmişdi. Hadisə nəticəsində 7 nəfər ölmüş, 37 nəfər isə yaralanmışdı. Bir-birinin ardınca şəhərin mərkəzində baş verən silsilə terror aktı sanki şəhərə düşmən hücumunu xatırladırdı. Но это люди, которые являются армянскими националистами, и задача их, конечно, так называемая борьба за великую Армению. Bu insanlar erməni millətçiləri idi. Onların tapşırığı isə böyük Ermənistan uğrunda mübarizə aparmaq idi. Burada bir məqam var, hansı ki hələ də müəmmalıdır. Həmin 3 nəfər tutuldu, məhkəməyə çıxarıldı və sonra güllələndi. Amma həqiqətən mi bu təşkilat 3 nəfərdən ibarət idi, ya daha böyük idi? Və elə burada şübhələr ortaya çıxır ki, SSR Ermənistanında belə millətçi qruplar var idi və onları Ermənistan rəhbərliyi himayə edirdi. В армянской ССР существовали вот эти националистические группы. Вот. И в какой-то мере их прикрывало само руководство Армении. Uşaqların, qadınların, bir sözlə din sakinlərin ölümünə səbəb olan metroda baş verən terror aktından sonra 3-cü partlayış Moskvanın mərkəzində, Qırmızı Meydanın girəcəyində baş vermişdi. 3-cü partlayış isə 18:10-da, 2-ci partlayışdan 5 dəqiqə həmən sonra baş verdi. Qızıl Meydanı aparan bu küçədə o vaxtki 25 oktyabr, hazırki Nikolska küçəsində yerləşən 5 nömrəli ərzaq dükanının önündə baş verdi. Məqsəd isə ruslardan intiqam almaq idi. İntiqamın səbəbi isə erməni xalqının SSRİ dövründə məzlum halına salınması göstərilirdi. Cinayətkarlar isə paytaxtın Kursk vağzalında növbəti terror aktı törətməyə cəhd etdikləri zaman hüquq mühafizə orqanları tərəfindən tutuldu. Məhkəmədə çıxışı zamanı 3 terrorçudan biri, Zatikyan, bütün ermənilərə səslənərək onlara intiqama dəvət etdi. Что нам остается месть. Месть и еще раз месть. Врежь, врежь. По всему миру очень много различных Dünyada çoxlu müxtəlif terror təşkilatları var. Həm də etnik cəhətdən bir çox terror təşkilatlarının əsasını məhz etnik ermənilər təşkil edir. Bu nədənsə xəbər verir. Ona görə biz qeyd edirik ki, Ermənistan cəmiyyətində terror ənənələrinin ciddi tarixi kökləri var. Вот эти террористические традиции в армянском сообществе, они почему-то имеют серьезные исторические корни. Ermənistan cəmiyyətinin terror ənənələri barədə danışan politoloq, Böyük Ermənistan xülyasının hazırda da erməniləri terrora sövq etdiyini xüsusi vurğuladı. İdeya etə Velika Armeniya za счёт чего могут реализоваться? За счёт отъёма у других народов, да, их земель, да, и уничтожения проживающих на этих землях. Böyük Ermənistan ideyası nəyin hesabına həyata keçirilə bilər? Digər dövlətlərin ərazilərini zəbt etmək və həmin ərazilərdə yaşayan insanları məhv etmək hesabına. Və şübhəsiz nəyin köməyi ilə əhalini qovmaq və ərazini işğal etmək olar? Təkcə hərbi yolla yox, həm də məhz terror yolu ilə. Məhz Böyük Ermənistan ideyası onları zaman-zaman terrora sövq edir ki, əraziləri işğal etsinlər. Ərazilər də kimdən işğal oluna bilər? İlk növbədə qonşulardan. На уничтожение других народов, на отъём земли. Ну, и кого, конечно, в первую очередь своих соседей. Moskvada dəhşətli terror törədən erməni millətçiləri öz cəzasını aldı. Məhkəmə tərəfindən çıxarılan qərar güllələnmə oldu. Azərbaycanın 20%-ə yaxın torpaqlarını 30 ilə yaxın işğalda saxlayan erməni terrorçuları da Azərbaycan ordusunun dəmir yumruğu ilə layiqli cavabını aldı. İqbal Rüstəmov, Real Televiziyasının Rusiya bürosu, Moskva.